Türkiyənin son yüksək dəqiqlikli hava-yer tipli qanadlı raketinin Azərbaycana ixrac edilməsi nəzərdə tutulur. Bu barədə Türkiyənin vitse-prezidenti Fuad Oktay açıqlama verib. TÜBİTAK Müdafiə Sənayesi Araştırma İnstitutu tərəfindən hazırlanan, Roketsan tərəfindən seri istehsala həyata keçirilən Som qanadlı raketi Azərbaycanın hərbi hava qüvvələrinin inventarında yer alan döyüş təyyarələrinə inteqrasiya ediləcək. Bununla da Azərbaycan 250 kilometr və daha çox mənzilə yüksək dəqiqliyə sahib olan raketə malik olacaq. Qeyd edək ki, son B1 raketi daha əvvəl, yəni 2019-cu ildə Bakıda keçirilən hərbi paradda ilk dəfə nümayiş etdirilib.